Xüsus parkinqləri ancaq öz başınalıqdan başqa ayrı bir şey deyil. Amma narazıçılıq var ümumiyyətlə, çünki belə baxanda biz maşını eyni cibimizə gəzdirək, saxlamayalım da istəyirdi. Bakı şəhərində parklanma ilə bağlı ciddi problemlər, pərakəndəlik və özbaşınalıq var. Adının hallanmasını istəməyən bir sürücü deyir ki, parklanma yerində 2 saat 26 dəqiqə istifadə etdikdən sonra ona ödəniş etmək üçün qəbizdə 2 manat 50 qəpik məbləği qeyd olunan bildiriş gəlib. Paytaxtın bir sıra küçə və prospektlərində parkinqlər mövcuddur. Amma nədənsə bir zamanlar bu parkinqlərdə quraşdırılan ödəmə aparatları ləğv olundu. İndi isə ən yaxşı halda hansısa bir vətəndaş sizə yaxınlaşaraq ya qəbiz təqdim edir, ya da hansısa bir məbləğdə ödənişi sizdən tələb edir. Bu isə sürücülərin narahatlığına səbəb olur. Hələ bir cərgəni öz üçün özəlləşdirib. Əgər parkinqdirsə, parkinq ödəyək, getsin büdcəyə bir 5-10 manat. Yox, parkinq deyilsə, bu adamları yığışdırmaq lazımdır. Hərəsinin əlində bir köhnə aparat tutublar. Yalandan da o hərif adamları, bisavad adamları, nə bilim, üzü yumşaq adamları, utancaq adamları o çəkinlə utandırırlar. Hə, bir deyil, buyurun çəkinizi, buyurun çəkinizi. Yalandan gəh gətirir, şüşə təmizləyənin də altına qoyur. Bir kası olmalıdır, qeydiyyatdan keçən qurumun nömrəsidir, adıdır. Bu sadəcə bir biabırçılıq. Bu barədə onu deyə bilər ki, biabırçılıqdır. Tərpənmək olmur. Bir də görürsən maşın ya qabağında, ya arxasında kimsə var, polisdir. Qiymətlər yuxarıdır. Girdin, çıxdın, manat alırlar. Çəkiliş zamanı həmin parkinq əməkdaşlarından da mövqe öyrənməyə çalışsaq da, onlar kameranı görən kimi ərazidən uzaqlaşdılar. Mən çəkmir, gedin, nə çəksin, mən deyirəm. Ekspert Elmətdin Muradlı deyir ki, bu şəxslərin sürücülərdən ödəniş alması özbaşınalıqdır və lazım orqanlar məsələ ilə bağlı ciddi addımlar atmalıdır. Bu şəxslər özbaşına bir sistem qurublar, çek çap edirlər, insanları inandırmaq üçün müxtəlif vasitələrə əl atırlar, hətta ödəniş etməyən insanlara təzyiq göstərirlər, hədə qorxu gəlirlər ki, məsələn, ödəniş etməsəniz, maşına nəsə olsa mənlik deyil. Bu adamlar barəsində, o şirkət barəsində Vergilər Nazirliyi, Daxili İşlər Nazirliyi, Baş Prokurorluq müəyyən addımlar atmalıdır. Bakı Nəqliyyat Agentliyinin sözcüsü Mayıs Ağayev isə küçə parklanmasına görə parkinqlərdə ödənişlərin yığılması qanuna zidd hərəkət olduğunu bildirir. Onun sözlərinə görə məsələnin araşdırılması üçün agentlik tərəfindən hüquq mühafizə orqanlarına müraciət olunub. Küçə parklanma yerlərinə görə ödənişin edilməsi, buna görə vəsaitin yığılması tam qanunsuzdur. Küçə parklanma yerlərinin ödənişinin müəyyən olunması ilə bağlı, yəni tariflərin müəyyən olunması ilə bağlı Bakı Nəqliyyat Agentliyi tərəfindən Nazirlər Kabinetinə müraciət olunub, təkliflər hazırlanıb konkret məsələ ilə bağlı və müzakirə olunub təsdiqlənməsi üçün hökumətə dediyim kimi təqdim olunub. Və o qiymətlər təsdiq olunana qədər, Nazirlər Kabineti məsələ ilə bağlı qərarla açıqlanana qədər küçə parklanma yerlərindən istifadə tam ödənişsizdir. Hər halda kimsə ürək istədiyi yerə şlaqbaum qoyub vətəndaşlardan pul tələb etməyə haqqı yoxdur. Bu ilk növbədə qanunla qadağandır. Ümid edirik ki, aidiyyatı orqanlar tərəfindən bu şəxslərin qanun qarşısına cavab verməsi təmin olunacaq. Novruz Akifoğlu, Ərşad Mətləboğlu, Bakı TV.